Ayaz Əsgərov, gel sen de yaşa da burada. Bu senin axı Eyvah. rayon sakinindir, senin yardımlı rayonun sakinidir. Mahir Mirzeyev, Azər Xanbiyev, sen evinde ne yiyirsən? Bax vətəndaş, Allah lənət eləsin bu Azərbaycan xalqın bu günə salamı. Bax Mahir Mirzeyev, Ayaz Əsgərov, bax bunlara. Bəs Allaha nə cavab verəcək sözə görəsən? Kanalımıza müraciət edən Yardımlı rayonunun Bozayran kənd sakini Sənani Paşayev bildirir ki, atası və qardaşı həbsdədir. Tək başına anasının vəfat etmədən öncə tikdiyi evdə çox acınacaqlı vəziyyətdə yaşayır. Bu barədə aidiyyatı qurumlara müraciət etsə də nə maddi cəhətdən dolanmasında, nə də işlə təmin olunmasına köməklik edilmir. Bu, demək olar, kəndin laf cıqar yerində yerləşir. Ev tək yaşayır demək olar. Tək. Görəsən məmurlar, Yardımlı rayon icra hakimi, ya icra hakiminin müavinləri bu şəraitdə yaşayar yoxsa yox? Buyur qardaş, deyir. Atam həbsdədir, aha. Anam rəhmətə gedir. Allah rəhmət eləsin. Həbsdədir, özüm təşkilatım. Tək yaşayırsınız. Bəli, tək yaşayıram, xahiş edirəm ki, cənab prezidentimizdən mənə kömək edin. Kumburun qapısında işləyirəm, 5-10 manat alıram, onunla donanıram. Həqiqətən də mən gördüm, çox pis oldum. Azərbaycan vətəndaşı 21-ci əsrdə həqiqətən də bu şəraitdə yaşayır. Bu, baxın Azərbaycan xalqa, baxın, gör Azərbaycan xalqın nə acınacaqlı hala salıblar. Buyurur, keçəri baxın. Baxın, bunun şəraiti, yandıracağı odun. Ay, bunun... Bəs bu məmurlar Ayaz Əsgərov, Mahir Mirzeyev, Azər Xamiyev, bu vətəndaşın bir dəfə gəlib qapısını açmışsan mı? Bu şəraitə baxmışsan mı? Bu gör necə yaşayır? Hansı bunun evinin qapısına bax. Cənab Prezident, ay Azərbaycan xalqı, gör bu nədir? Bu necə yaşayır? Allah özür rəhm eləsin. Bunların günahları hamısı bizim... Bizdədir, vətəndaşlardadır. Biz bunlara göz yumuruq. Baxaq içəriyə. Ayaz Əsgərov, gəl sən də yaşa da burada. Bu sənin axı rayon sakinindir, sənin yardımlı rayonun sakinidir. Mahir Mirzeyev, Azər Xanbiyev. Sən Zakir İmanova yaxınlaşdın, nə dedi sizə? İşlə bağlı işlə nə dedi sənə? Yaxınlaşdım köməkliklə bağlı, dedi ki, fondumuzda pul yoxdur, belə deyir. Biz köməkli eləyə bilmərik. Köməkli eləyə bilmərik və məni yola verdilər. Sən neçə yaşın var? 29 yaşım var. 18 yaşdan o yana 10 ildir də deyək. 10 ildir dövlət işində heç bir yerdə işləməmişsən. Bu payız da Heydər Əliyev fondundan gələndir. Kənd soveti verdi bunu sizə. Heç yeməmişsiniz bunu. Mahir Mirzeyev, sən evində nə yiyirsən? Bax vətəndaş, Allah lənət eləsin bu Azərbaycan xalqın bu günə salamı. Bax Mahir Mirzeyev, Ayaz Əsgərov, bax bunlara. Bəs Allaha nə cavab verəcək sözə görəsən? Ayaz Əsgərov, bu yardımlı rayonundadır. Səndən, deyək, 2 kilometr aralıda yaşayan bir vətəndaşdır. Ayaz Əsgərov, bax. Bax, Ayaz Əsgərov. Allah səni onsuz da lənətin eləyəcək. Ayaz Əsgərov, Mahir Mirzeyev, Zakir İmanov, Azər Xanbiyev. Onsuz da Allah sizi lənət deyib. Bunların... Bunu heç bir insan burada, nə bilmək, Allah özü rəhm eləsin. Allah bizə rəhm eləsin, çünki bunun günahkarları bizi, biz vətəndaşlar belə şeylərə göz yummuşuq, xəstə insandır. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və imkanlı şəxslərə müraciət edir. O, onun işlə təmin olunmasını və maddi cəhətdən köməkli edilməsini xahiş edir. Cənab
mən bu şəraitdə yaşayıram. Xahiş edirəm ki, imkanlı şəxslər Cənab prezident müraciət edirsiniz, siz sizə kömək edirsiniz. Cənab prezident, imkanı olan şəxslər, hər kəs. Ancaq işlə təmin olmağımı və köməkli yardım istəyirəm. Yəni anam, atam həbsdə olduğuna görə tək qalmışam, qardaşım da həbsdədir. İmkanlı şəxslərdən xahiş edirəm, mənə köməkli edirsiniz. Siz bu vəziyyətdə olduğuna görə sizə müraciət edirəm.